Salam əziz izleyicilerim, Ləziz Sürə kanalına yeniden hoş gelmişsiniz. Bugün ben size görünüşü şahane, dadı mühteşem bir ətli piroq resepti vereceğim. İnanın mənə ki, süfrəyə qoyduqda bütün qonaqlarımız bu resepti soruşacak sizden. 2 ədəd soğanı doğramağa başlayıram. Tavaya yağ əlavə elədim. Üzərinə doğradığım soğanları əlavə edirəm. Və qoyuram pörtülsün. Soğanı nəzarət edirəm. Çox qovurmaq lazım deyil. Üzərinə dərhal 250 qram malatindən olan qiyməni əlavə edirəm. Hər ikisi birlikdə pişəcəklər. Pamxotu qoyuruq pişməyə. 3 ədəd kartoşkanı çorkadan keçirdirəm. Onu da qeyd edeyim ki, kartoşkalar böyük olmalıdır. Əgər balaca olarsa 4 ədəd götürə bilərsiniz. Əti əlavə eləyəndə 10 dəqiqə sonra çəkdiyimiz kartoşkaları əlavə eləyirik. Və qoyuruq pişməyə. Əti tez-tez nəzarət edirik, qarışdırırıq, dibi yapışmasın. Əgər yağı az olarsa, bir balaca əlavə eləyə bilərsiniz. Bişənə yaxın tuzunu siyotuna əlavə eləyirəm. Tuz, qara narın siyot və bir çay qaşığı pul biberi əlavə eləyirəm. Ətə ən çox dad verən pul biberdir. Kartoşkaya və ətə nəzarət edirik. Əgər ət və kartoşka bişibsə, deməli ətli piroğumuzun içiliyi hazırdır. İndi isə ətli piroğumuzun lavaşlarını isadmaq üçün sulu qarışıq hazırlayırıq. Bunun üçün bir yumurta lazımdır. Bir stəkan süd. Qarışığın üzərinə istədiyiniz qazlı sudan əlavə eləyə bilərsiniz. Qazlıq suyu da əlavə eləyirəm. Və yarım stəkan duru yağ. Və azacıq duz əlavə eləyirəm. Ətli piroq üçün mən yaymalardan istifadə eləyəcəm. Ona görə böyük marketlərdə satılan türk yaymaları var. Buna yufqa deyilir. İndi istəyirəm, mən sizə göstərim. Əgər yaxşı göstərə bilirəmsə sizə. Bax, üzərində yufqa yazılıb. Əl yufqası. Bu yaymalar çox nazik olur. Piroqlar üçün pişirəndə, istifadə eləyəndə çox dadlı alınır. Bizə 4 ədəd lazımdır. İndi mən bunlardan istifadə eləyəcəm. Piroqu mən belə bir keks qabının içində pişirəcəm. Həm görünüşü gözəl olsun, həm də maraqlı görsənsin. Sulu qarışığına qabımızın içini yaxşıca yağlayıram. Hər tərəfini yaxşı yağlamaq lazımdır ki, piroqumuz gözəl alınsın, yaxşı çıxsın. İndi mən yaymalardan birini götürüb, bax, qabın içərisinə belə qoyuram. Əlimizlə yaxşı otuzdurmaq lazımdır qabın içərisinə. İkinci yaymanı qabın içərisinə qoydum. İndi obri yaymalardan istifadə edəcəm. İkinci yaymanı, bax, xırda-xırda əlimizlə parçaları bölürük. Qabın içinə kəsdiyimiz bu soq yaymalardan qoyuruq. Çünki ətli piroqun alt hissəsi qalın olmalıdır ki, qabdan çıxardanda dağılmasın.
ise sulu qarışığına yaymalarımızı yağlayıram. Sulu qarışıqdan yaxşı istifadə eləmək lazımdır ki, yaymaların içərisi quru qalmasın. İndi isə yan ətraflarını da, hansı ki birinci saldığımız yaymanın da yan tərəflərini yağlayırıq. Xəmirimizi sulu qarışıqla yaxşı islatdıqdan sonra hazırladığım içliyi, yəni kartoflu qiyməli içliyi qoyuruq piroqumuzun içərisinə, xəmirimizin içərisinə. Onu da qeyd edim ki, xəmirimiz 3 qatdan ibarət olacaq. Yəni, əti də elə bölməliyik ki, çatsın laylara. Birinci qatı qutardıqdan sonra, indi ikinci qatı düzəlməyə başlayırıq. Yenə kəsdiyimiz yaymalardan içinə düzürük. Sulu qarışıqla isladırıq. Qarışıqca yağlayandan sonra, əlavə yenə bir qatı qoyuruq üzərinə. Bu qatı da yağlayırıq. İkinci xəmir qatını qoyandan sonra indi üçüncü qatı qoyuruq. Yenə böldüyümüz parçalardan yaxşıca əlavə edirik içərisinə və hər qatda da qoyduqca bu sulu qarışıqdan yaxşı istifadə edirik. Bu sulu qarışıqdan nə qədər yaxşı istifadə eləsəz, piroqumuz o qədər dadlı alınacaq. Yaymanı 3 qat bir-birinin üstünə qoyduq. Qoyduqca da yağladıq. İndi ikinci qatın üzərinə əti qoyuruq. Nəhayət piroqumuzun ən axırıncı qatına gəlib çıxdıq. Əti qoyduqdan sonra yenə üzərinə yaymalardan qoyuruq. Bu birinci qatı yağlayıram. İndi ikinci qatını qoyuruq. İndi üçüncü qatını qoyuram. Nəhayət işin sonuna gəlib çatırıq. Piroqumuzun üzərini örtürük. Lavaşları 3 qat qoyacaq bir-birinin üstünə. Bu birinci qatıdır. Sizi yorsam da istəyirəm ki, aydın olsun sizə. Hər qatları göstərdim ki, dəqiq başa düşəsiniz. Bir yaymanı götürürəm. Üzərinə bütün halda. Doğramış formada yox, bütün halda. Qoyuram. Bu qata da yumurta çəkirəm. Yan ətraflarını üstünə qatladıqca o hissələri də sulu qarışıqdan çəkin, quru qalmasın. Və nəhayət yanlarını da üstünə qoyuruq. Bax belə. Nəhayət piroqumuz bişmək üçün hazır vəziyyətdədir. Ortasını əlavə xəmir qoyduğuma görə ortasını kesməmişdim. Onu da bax, qatlayıb qoyuruq bir kənar. Piroqumuz nəhayət ya hazırdır. Bişmə dərəcəsini sizə başa salım. Peçi yandırıram 150 dərəcədə. Həm altını, həm üstünü. Qoyuram peçə. 45-50 dəqiqə ərzində bizim piroğumuz hazır oldu. Göründüyü kimi çox yaxşı çıxıb, indi kesib içini üstə göstərəcəm. İndi istəyirəm sizə göstərim. Çox gözəl alınıb. İnanın mənə. Görünüşü necə gözəldirsə, dadı ondan da gözəldir.
qatlara aydın, çox gözəl görsənir. Bugünlük bu qədər, mərməz izlər. Arzum budur ki, Allah bu orucdu ayında hər kəsin canını sağ eləsin. Süfrələrində hər zaman ruzu bərəkət dolu olsun. İstədikləri hər bir nazlı örağı, naz neməti pişirib süfrəyə düşsünlər. Bugünlük bu qədər əzizlərim mənim. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.